Salam, idman xəbərləri ilə tanış olun. İspanya klubu Barcelona'nın futbolçusu Xavi mətbuat konfransında komandadan ayrılacağını elan edəcək. 35 yaşlı oyuncu karyerasını Qətərin Əl-Səd komandasında davam etdirəcəyini deyəcək. Əfsanəvi futbolçunun Kataloniya klubu ilə müqaviləsi 2016-cı ilin iyun ayında bitir. Yalnız tərəflər onun vaxtından tez bitməsi barədə razılığa gəliblər. Qeyd edək ki, Xavi Barcelona'da 1998-ci ildən çıxış edir. Klub tərəfindən 8 dəfə ölkə çempionu, 6 dəfə İspanya Super Kubokı, 2 dəfə İspanya Kubokı, 3 dəfə Çempionlar Ligası, 2 dəfə Avropa Super Kuboku və 2 dəfə klublar arası dünya çempionluğuna sahib olub.